Baxacağıq pivot table-da tarixlər üzərində qruplaşdırma əməliyyatına. Tarixlər üzərində qruplaşdırma əməliyyatında necə eləyəcəyik? Baxın, mənim tarix tipli məlumatım hansıdır burada? Yerləşdirmə tarixi. Yerləşdirmə tarixini götürüb bu hissədə sürüşdürüb atsam bu hissəyə mənə özü bu şəkildə məlumatları göstərmiş olacaq. Hər hansı bir avtomobili onun hansı ildə satıldığım, daha doğrusu yerləşdirdiyin göstərir. Ki, burada belə bir plus işarəsi var. Ona klikləyəndə mənə göstərir ki, həmin avtomobil 2007-ci ilin hansı rübündə olub? Birinci rübündə. Bir dəfə də klikləyəndə həmin rübün hansı ayında olduğu mənə göstərmiş olur. Yəni, bir növ belə deyək, hər hansı D tipli bir məlumatı pivot table-ma göndərəndə özü avtomatik onu qruplaşdırmış olur. Gəldi indi nəyə? Baxın, əgər mən qruplaşdırmamı dəyişmək istəsəm, həmin o tarix tipli tətbiq edəcəyim məlumatın üzərinə gəlib, yes, qrup fayl seçimini seçəcəm. Qrup fayl seçimini seçəndə burada mənə özü göstərir, başlama tarixi hansıdır, bitmə tarixi hansıdır. Yəni, bu məlumatlarımın içərisində ən köhnə və ən yeni tarixi mənə burada göstərir ki, mən bunu istədiyimdən asılı olaraq dəyişə bilərəm, amma şeydir, bu qalsın, bu ehtiyac yoxdur. Baxın, mənim qruplaşdırmam hansı şəkildədir? İlə, rübə və tarixə görə. Həqiqətən burada 3 seçim seçilir. Amma mən burada istəyirəm ki, yalnız və yalnız tutaq ki, qruplaşdırmam ilə görə olsun. Yəni, bu seçimlərdən götürüb ili klikləsəm, baxın, qruplaşdırmam ancaq ilə görə olmuş oldu. Və yaxud da qruplaşdırmam aya və günə görə olmanı istəyirəmsə, okey deyəcəm. Bu mənə göstərəcək nəyi? Alfa Romeo 147 markalı avtomobili fevral ayının 25-də sayta yerləşdirilibdir. Mən istədiyim şəkildə burada qruplaşdırma əməliyyatını istədiyim formada tənzimləyə bilərəm. İndi gəldik nəyə? Ki, qruplarını da çıxarmaq istəsəm, həmin hissənin üzərində ungrup deyəcəm. Baxın, ungrup deyəndən sonra birbaşa tarixi mənə gətirib burada yazmış olacaq. Bu tarixlər üzərində olan qruplaşdırma əməliyyatım idi pivot table-da.